Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bugün Ermənistan terroru bir daha bütün dünyaya bəyan oldu. Azərbaycanın iki gənc jurnalisti Azərtacın xüsusi müxbiri Məhərrəm İbrahimov və Azərbaycan televiziyasının operatoru Sira Cavuşov Kəlbəcərdə ermənilərin bastırdığı minayı düşərək həlak olublar. Baş verən dəhşətli hadisə Türkiyə mediasında da işıqlandırılıb. Sfera Az Türkiyə mətbuatının verdiyi məlumatlardan qısa icmalı təqdim edir. Türkiye'nin Hürriyet gazeti Ermenistan'ın döşediği mayın patladı ki, Azerbaycanlı gazeteci hayatını kaybetti başlığı ile məlumat yayıb. Yazının içerisinde ise etraflı məlumat yerleştirib.